أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام أتمان الأكملان على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. محترم مسلمانlar, bugünkü dersimiz yine Allah Subhanahu ve Taala'nın güzel isimlerinden olacaktır ve bugünkü dersimiz Fikhul Asma'l Husna kitabının Şeyh Abdurrazzaq İbn Abdülmuhsin Al-Abbad Hafizahullah'ın Fikhul Asma'l Husna kitabından El-Qaviyyu ve El-Metin isimleri olacaktır Allah Subhanahu ve Teala'nın. Ve sonra müellif Hafizahullah buyurur: Ve qad ca ismullah el-qavi fi iddeti mevadi'a minel Qur'anil Kerim. Bundan öncə El-Qaviyyu isminin mənası, yəni qüvvət sahibi, həmsinin Əl-Mətinu, yəni mətin olan və özündən bundan öncə qeyd etdiyimiz ismə yaxın olan mənası vardır bu ismində. Və sonra deyir ki, müəllif Hafizahullah və deyir Allah Taalanın Əl-Qaviyyu, yəni qüvvət sahibi anlamında olan bu ismi Quran-ı Kərimdə bir çox yerlərdə keçmişdir. منها قوله تعالى الله لطيف بعباده يرزق من يشاء وهو القوي العزيز. الله تعالى شورى سورة 19 آيات buyurur ki, yani Allah öz qullarına qarşı lütfkardır. O istədiyinə ruzi verir, o qüvvətlidir, qüdrətlidir. Və həmsinin başqa bir ayədə Əl-Mücadilə surəsi 21-ci ayədə Allah Teala buyurur: "Kətəballahu ləğləbənnə ənə və rusuli, innəllaha qaviyyun aziz." Və Allah Teala bu ayədə buyurur ki: "Allah əzəldən belə yazmışdır. Mən və elçilərim hökmən qalib gələcəyik. Həqiqətən Allah qüvvətlidir, qüdrətlidir." Həmsinin Allah Subhanahu və Teala Hud surəsi 66-cı ayədə buyurmuşdur: "İnnə rabbəka huval qaviyyul aziz." Yəni, həqiqətən Rəbbin qüvvətlidir, qüdrətlidir. Və həmçinin, bu da gözəl bir faydadır və müəllif deyir ki, وَاسْمُ اللَّهَ الْمَتِينَ لَمْ يَرِدِ اللَّهِ فِي مُوْضِعٍ وَاحِدٍ مَقْرُونًا بِوَصْفِ اللَّهِ بِأَنَّهُ ذُو الْقُوَّةِ قَالَ اللَّهُ تَعَالَى اِنَّ اللَّهَ هُوَ الرَّزَّاقُ ذُو الْقُوَّةِ الْمَتِينَ الآية. Və deyir ki, həmçinin Allah Teala'nın Əl-Mətin ismi yalnız deyir, bir yerdə gəlmişdir Quran-ı Kərimdə. Bu da Allah Taalanın, yəni qüvvət sahibi olmasına olması ilə vəsf olunduğu zaman bu, yəni bu vəsflə bağlı gəlmişdir. Bu da Əz-Zariyyat surəsi 58-ci ayədəki Allah Taalanın bu sözüdür. Və Allah Taala bu ayədə buyurur: "Həqiqətən Allah ruzi verəndir, qüvvət sahibidir, mətindir." Və sonra bu isimlərin, gözəl isimlərin mənalarını izah edərək Əl-Qaviyyu və Əl-Mətin isimlərinin mənalarında deyir ki, birinci Əl-Mətin ismini izah edərək deyir ki, Və mənə Əl-Mətin, ey şədidül quvvə, yəni Əl-Mətin isminin mənası, yəni çox qüvvətli olan, yəni qüvvəti çox olan, gücü çox olan anlamındadır. ومعنى القوي أي الذي لا يعجزه شيء ولا يغلبه غالب ولا يرد قضاءه راد. Yəni hansı ki onu yəni el-qavi ismi, yəni qüvvət sahibi anlamında və hansı ki deyir onu heç bir şey aciz buraxa bilməz və ona heç bir şey qalib gələ bilməz və onun qəza qədərini, onun təqdir etdiyi bir şeyi heç bir şey geri çevirə bilməz. Yunaffazu amruhu və yamdi qadauhu fi xalqihi və yu'izzu men yasha və yudillu men yasha və yansuru men yasha və yaxzulu men yasha. Və onun, yəni qulları üzərində onun əmri və onun, yəni onun qulları haqqında onun əmri və onun qəza qədəri yerinə yetirilir
Və o istədiyini izzətləndirir və istədiyini alçaldır və istədiyinə yardım edir və istədiyini yardımsız qoyur. Fəl-quvvətu lillahi cəmi'a. Elə isə bütün qüvvət, güc-qüvvət Allaha məxsusdur. Lə mənsurun illə mən nasarahu və lə əzizə illə mən əəzzəhu. Onun yardım etdiyindən başqa yardım olunmuş yoxdur və onun, yəni, əziz etdiyi, yəni izzətli etdiyindən başqa da izzətli olan yoxdur. Və kəzəlikə əl-məxzulu mən xəzələhullah və zəlilu mən əzəlləhu. Və həmçinin onun, yəni həmçinin onun xüsrana uğratdığı kimsə xüsrana uğramışdır və onun alçaltdığı kimsə, yəni zəlil etdiyi kimsə zəlil olmuşdur. Və Allah Taala Əl-İmran surəsi 160-cı ayədə buyurur: "İn yansurkumullahu fələ qalibə ləkum və in yəxzulkum fəmən zəlləzi yansurkum min bədih və aləllahi fəliyətəvəkkəlil müminun." Əl-ayə. Yəni Allah Taala buyurur ki, əgər Allah sizə kömək edərsə, sizə heç kim qalib gələ bilməz. Əgər o sizi zəlil edərsə, ondan sonra sizə kim yardım edə bilər? Qoy möminlər Allaha təvəkkül etsinlər. Və başqa bir ayədə Allah Taala buyurur: "Vələu yarəlləzîna zəlamu iz yarawnal əzəbə ennəl quvvətə lillahi cəmi'a və ennəllaha şədidul əzəb." Ayə. Və Allah Taala buyurur: "Kaş zülm edənlər əzabı gördükləri zaman bütün qüdrət və qüvvətin Allaha məxsus olduğunu və Allahın şiddətli əzab verdiyini görəydilər." Və sonra müəllif Əfzəhullah deyir ki: "Və hiyə həqiqətun səvfə yudrikuhə əl-müşrikunə yəvməl qiyamə, yəvmə yərəvnə əzəb Allahi bi əbsarihim." Və deyir, bu əzab deyir, bir həqiqətdir ki, bunu qiyamət günü müşriklər bunu görəcəklər və onlar öz gözləri ilə Allah Taalanın əzabını görəcəklər. فَيَعْلَمُونَ حِينَئِذٍ عِلْمًا جَازِمًا أَنَّ الْقُوَّةَ لِلَّهِ جَمِيعًا. Və onlar o gün, yəni qəti bir yəqinliklə, qəti bir elmlə biləcəklər ki, həqiqətən də güc-qüvvət bütünlüklə Allaha məxsusdur. Və onların gözləri bu dünyada Allah Taalanın, uca Allahın qüdrət və qüvvət, qüvvətli olmasının dəlillərini görməkdən kör olmuşdur və beləcə onların qəlbləri özlərinə heç bir faydası toxunmayan, heç bir zərər və xeyir verməyən və heç bir zərəri aradan qaldırmayan, xeyri gətirməyən bütləri Allaha şərik qoşmağa yönəlmişdir. Və Allah Taalanın yəni qüvvətinin dəlillərindən onun öz peyğəmbərlərinə və öz övliyalarına, yaxın qullarına yardım etməsidir ki, necə ki peyğəmbərlərin qissələrində də Quran-ı Kərimdə buna çoxlu dəlillər vardır və Allah Taala buyurur: "Və yansurannallahu men yansuruh, innallaha laqaviyyun aziz." Və Allah Taala buyurur: "Allah ona yardım edənlərə mütləq yardım edər. Şübhəsiz ki, Allah qüvvətlidir, qüdrətlidir." Və həmçinin Allah Taalanın qüvvətinin dəlillərindən onun zalimləri həlak etməsi və onlardan intiqam alması, onlardan olan günahkarlardan intiqam alması və onlara müxtəlif cəzalar və bəlalar göndərməsidir. Allah Taala buyurur: "Kədəbi əli firavun və ləzinə min qablihim kəfəru bi ayətilləhi fəəxədəhumullahu bi zunubihim innallaha qaviyyun şədidul iqab." Allah Taala bu ayədə buyurur: "Bunların əməli Firon nəslinin və onlardan əvvəlkilərin əməlinə bənzəyir. Onlar Allahın ayələrini inkar etdilər. Allah da onları günahlarına görə yaxaladı. Şübhəsiz ki, Allah qüvvətlidir, cəzalandırması da şiddətlidir." Ənfal surəsi 52-ci ayə. Və həmçinin Allah Taalanın qüvvətinin dəlillərindən Allah Taalanın göyləri və yeri, göyləri və yeri ayaq üstə saxlaması, yəni tutub saxlaması və onları qorumasıdır, hər tərəfdən qorumasıdır ki, bu işdə Allah heç bir şey aciz qoya bilməz. Və elə buna işarət edərək ayət Əl-Kürsinin sonunda buyurmuşdur ki: "Və lə yəuduhu hizzuhumə və huvəl əliyyül azim." Və deyir ki, bunları qoruyub saxlamaq ona ağır gəlmir, o ucadır, uludur.
Və həmsinin Allah Taalanın qüvvətinin dəlillərindən odur ki, biri də odur ki, həqiqətən də ruzi onun əlindədir və o ruzini istədiyinə verər. Və həmsinin onun qüvvətinin dəlillərindən odur ki, Allahdan yalnız onun özünə sığınırsan, yəni ondan qaçış yoxdur və insan yalnız Allaha sığınmaqla, yalnız öz Rəbbinə sığınmaqla, yəni Rəbbinə üz tutur. Və həmsinin Allah Taalanın qüvvətinin dəlillərindən biri də odur ki, Allah Taala istədiyini edəndir. Fəal fəalu limə yurid. İstədiyini edəndir və onun yəni və bu aləmdə yəni baş verən elə bir hərəkət, elə bir sükunət və elə bir enmək və elə bir yüksəliş, elə bir izzətlənmə və elə bir alçalma və elə bir bəxş olunma və elə bir mane olunma yoxdur ki, bunların hamısı Allahın izni ilə olmasın və Allah istədiyini edir və onun etdiyinə mane olan və ona qalib olan bir şey yoxdur. Əksinə, o hər bir şeyi öz hökmü və idarəsi altına almışdır və hər bir şey istər-istəməz ona boyun əymişdir. Və Allah Taala Əl-Əraf surəsində buyurur: "Ələ ləhul xalqu vəl əmr. Təbarakallahu rəbbul aləmin." Əl-Əyə. Əraf surəsi 54-cü ayədə Allah Taala buyurur: "Əslində yaratmaq da, əmr etmək də ona məxsusdur. Aləmlərin Rəbbi olan Allah nə qədər xeyirxahdır." Həmçinin dəyərli müsəlmanlar, bir kəlmə vardır ki, çox əzəmətli bir kəlmədir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm də buna bu kəlməni ümmətinə öyrətmişdir ki, bu kəlməni tez-tez desinlər və o da la havla və la quvvətə illə billah kəlməsidir. Yəni güc və qüvvət yalnız Allaha məxsusdur. Və Əbu Musa Əl-Əşari radiyallahu anhdan rəvayət olunan hədisdə deyilir, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Musa Əl-Əşariyə deyir ki, Ya Abdullah bin Qays, qul la havla və la quvvətə illə billah, fə innəhə min kunuzil cənnə. Yəni deyir ki, ey Qeysin oğlu Abdullah, la havla və la quvvətə illə billah kəlməsini söylə. Çünki o, bu kəlimə cənnətin xəzinələrindəndir. Hədisi Buxar və Müslim rəvayət etmişdir. Başqa bir hədisi də İmam Əhməd Əbu Zər radiyallahu anhundan rəvayət edir ki, qalə, əmərani xalili sallallahu aleyhi və səlləm bi səb'in fəzəkərəhə, qalə və əmərani ən uqtirə min qovlin la iləhə illə, la həvlə və la quvvətə illə billəh, fə innəhunnə min kənzin təhtəl arş. Və Əbu Zər radiyallahu anhu deyir ki, dostum, yəni xəlilim, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə 7 şeyi əmr etdi, fəzəkərəhə, və bu 7 şeyi sayır, sonra deyir ki, və bunların yəni arasında qeyd edir ki, və əmərani ən uqsirə min qovl, lə həvlə və lə quvvətə illə billə. Və deyir, mənə əmr etdi ki, mən lə həvlə və lə quvvətə illə billə kəlməsini çoxlu-çoxlu deyim. Yəni, Allah güc və qüvvət sahibidir. Yəni, Allahdan başqa güc və qüvvət sahibi yoxdur. Yəni, çünki bu, ərşin altında olan xəzinədəndir. Və Şeyx Albani bu hədisi Silsilətü-Səhihədə rəvayət etmişdir. Bugünkü dərsimiz bu qədər. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.